Bakıda ənənəvi taksi xidmətinin fəaliyyəti genişlənəcək. Bunu nəqliyyat ekspertləri deyirlər. Onların sözlərinə görə, özəl taksi xidmətinin qiymətində müşahidə edilən artım davam edəcək. Vəziyyətdən istifadə edib taksi sürücüləri qiymətlərini qaldıracaqlar. Xüsusilə də bayram günlərində qiymətlər kəskin artacaq. Qarşıdan isti aylar, uzun müddətli tətillər gəlir. Tətil günlərində bahalaşma davam edəcək. Payız aylarında isə alternativ variantların olacağını ehtimal edirik. Ekspertlər onu da deyirlər ki, həmin müddətə kimi ənənəvi taksi xidmətinə bağlı müraciətlər üstünlük təşkil edəcək. Məsələn, əvvəl 3 manata gedilən yol bugün 10-12 manat arasında təşkil edir. Sərnişin sifarişin baha olduğunu bilir, amma ənənəvi taksi xidmətinə müraciət edəndə baxırsan ki, 10 manata xidməti 5-6 manata həyata keçirirlər. Ənənəvi xidmət bazarda yerini möhkəmləndirəcək. Bütün bunlara səbəb 15 ildən artıq işləyən avtomobillərin istifadəsinə qoyulan qadağadır.